Kız, bu oğlan rəqsidir. Kızlar süzməlidir, rəqs etməlidir. Kız kim oynaya bilmirsən? Oğlan kimi? Kim öyrətdi bunu sənə? Müəllim. Adı nədir müəllimin? Nicat. Nə? Nicat. Anicat müəllim, niyə bu ona oğlan rəqsi vermişsiniz? Kız rəqsi. Oynayamırsan kız kimi. Peki sən toya çağırırlar, toyda rəqs edirsən. Bunu oynayacaqsan? Biz kız rəqsi. Görə oynaya biləcək. Oğlan kimi yok, kız kimi. Gettik. Ne vaxt oynayacaksan da bırakacağım seni eve. Gettik, kız kimi. Kız kimi oyna. Kız elə oynamır ayağını, ayağı elə olmur. Mən öyrənsin, dur Cəmilə, kız kimi oyna, dur. Kız kimi oyna, bax xalıya. Dur. Bax öyrən. Bayaq birinci yaxşıydı o bizə. İkinci müəllimin olsun Cəmilə. Gördünüz ayağını oynadır, ayağını oynatmamalıdır. Gəl görüm. Gettik. Gettik. Müəllim necə gəlirsə? Sənin canında o yoxdur.